sizlə nəğərə dərsinizdə 5-ci dərsimizdir və sizin çəkib sizlərlə paylaşırıq. 5-ci dərsimizdə mən sizə 8-lik notla 16-nın notu baş salacağam və paus haqqında bir az danışacağam. Gördüyünüz kimi, keçən dərsimizdə biz bütün notu, yarım not, çeyrek notu çəkib paylaşdım sizlərlə və gördüyünüz kimi, burada mən sizə üç notu çəkib göstərim. 8-lik not 1-ə və yaxud bəyyəyə cavab. Ya yəni 2 not, 2 çərək not və gördüyünüz kimi bir çərək notu çərək notdur və içi doludur. Bunu 2 yerə bölürük. Bölürük 2 yerə bölürük və burdan nəticədə 2/8-lik not alınır. 2/8-lik notu 2 yerə bölürük, 2/16-lıq not alınır. Və bu şəkildə gördüyünüz kimi bu şəkildə alınır və çərək not 1-ə gedirsə 8-liklə ikisi 1-ə və yaxud vəliyə təsadür b və. Burda da 1 yani bir və ya 1-ə və ya belə sadə. 16lıqda işi x-i gördüyünüz kimi. X-i 1 və və alınır. Və burda isə buna x-i 1 və burada b alınır. Mən burda 1. Gördünüzsə bu qayda alınır və bunları mən sizə göstərim. Çalt göstərim. Cəbəb po 7-nin xarizana 1 və 2 və 3 və 4 və, və bu şəkildə 8-ni isə 1 və 1 və 2 və 3 və 4 və bu qayda alınır. 16-nı da elə. 16-nı fərqli 2x1 və 1 4 2 və 2 və 1 və 3 və 2. Şəkiləni yazdım, sizə göstərəcəm onları ətraflı. 8-lik zənanıqdan başlayıram səçkisinin onun işarəsi belədir. Görürsünüz kimi. 8lik nöqtə e, yenə çərek halda oldu, kimi içi dolu olur və quyruğu üçbucağı olur və quyruğu olur. Belə. Görürsünüz ki, bu qayda olur. Orta zərbə və orta zərbə və yan zərbə və üst zərbə. Üst zərbə ha bu qayda olur. Görürsünüz ki, bunu çəkirəm. Buna quyruğu olur bununda. Tamam. Hə, Onda quruğu olur və gördünüz kimi. Hə, bu qaydada mən bunu çəkib sizə göstərəm. Çoxsa göstərəm. Və burada sayıraq, sayıram. 1 və 1 və e, ikisi birə vəhdət etdiyinə görə, onların ikisini bir yerdə sayıram. 1. Bunlar da bir yerdə sayılır. 1. Gördünüzsə, 1 və 1 gördünüzsünüz müqayisə edərək və adi çıxılması üçün onun Bir yerdir, bu Gör, i̇kisi bir yerə talanma üçün göstərdim sizə. Burda bu şəkildə olur. Yəni gördünüzmü? Burda ikisi bir yerdə yaşanacaq. Səkkizlik olduğuna görə bu bir şey belə bir şəkildə alınacaq. İkisi bir yerdə orta üst. Burda dəmir. Və burda da orta üst yox, yan üst. Yan zərbə və üst zərbə onu da göstərəm sizə. Yəni ki bu qaydla 1, 1 50-dan 1, 1 50-dan 1, 1. Gördünüz kimi belə olur. 16-cı nöqtə, lakin bunlar bir yerdə olur. 16-cı nöqtə 4-ü 1 və salacağıq. Burda baxın 1 2 3 4 Bunları bir yerdə birləşdiririk. Və birləşdiririk. Gördünüz ki, bu bunların dördünün altına xətt çəkirik. Gördüyünüz kimi qayda olur. Və iz belə qaydalı olur. Orta üst, orta düş. Bunu göstərmək sizə çağı göstərmək sizə Hi orada sözü var. Bu hiyə düşür və hə də bura düşür. Bi, bə, bi, bə, bi bura. Bu şəcə iz alınır və gördünüz kimi və 16. nəticə 70-də 16-da göstərdim. Gördünüz kimi və bunları da tam aydın şəkildə göstərdim sizə və yəqin ki mə fikrimi sizə çatdıra bildim. Və bu günlük də bu qədər, mənzə bəs edə. Və necə deyimsə suallarınız olarsa bildirin. 16 ilə bütün notlarla baş saldım. Pauzadan da biraz danışım istəyirsinizsə. Pauza da fasilə, musiqi ilə çıxdıqdan fasiləyə pauza deyilir. Pauzada gələn dərslərimizin tam aidən notlar da yazıb göstərəcəm. və gələn dərslərimizə tam aidən şəkildə başladım siz. Sağ olun, hələlik, özünüzə bəyət olun. Sağ olun.